Sarıcalı kəndi Ermənistanın kapitulyasiyasının sübutu olan ərazilərdən biridir. Bu kənd üç tərəfli bəyanata əsasən noyabrın 20-sində bir güllə belə atılmadan Azərbaycana qaytarılıb. Ağdam şəhərinin mərkəzindən 6 kilometr məsafədə yerləşən Sarıcalı işğal dövründə tamamilə dağıdılmışdı. 3 il qabaq 2022-ci il oktyabrın 4-də Prezident İlham Əliyev yenidən onun təməlini qoydu. Bu həftə isə kəndin ilk sakinləri olan 895 nəfər, yəni 203 ailə orada tikilən 203 evdə yeni həyatlarına başladılar. Ümumilikdə kənddə 425 ailə, yəni 1873 nəfər yaşayacaq. Mənim işğal dövründə keçmiş köçkünlərlə çox sayılı görüşlərim zamanı onlara müvəqqəti yaşayış evlərini təqdim edərkən hər dəfə deyirdim ki, torpaqlar azad olunandan sonra daha da gözəl şərait yaradılacaq və sizi bir öz doğma torpağınıza qaytaracaq. Bugün də o sözlərimin təsdiqi bir daha öz yerini tapır. Artıq 13-cü yaşayış məntəqəsidir ki, keçmiş köçkünlər qayıdır və bütün keçmiş köçkünlər üçün bax, bu cür şərait yaradılacaq. Şərait deyiləndə söhbət təkcə yaxşı tikilib, təmir və təchiz olunmuş evlərdən getmir. Sarıcalıda körpələr evi, uşaq bağçası, orta məktəb artıq hazırdır. Həm də müasir məktəb deyiləndə ağla gələn tələblərə tam uyğun şəkildə. Klub, mədəniyyət mərkəzi, inzibati binalar da öz yerində. Damlardakı günəş panelləri burada gələcəyin kəndinin qurulduğuna işarə edir. Yadımdadır, ilk dəfə işğaldan sonra Ağdamlarla görüşəndə və yeni şəhərin təməlini qoyanda mən demişdim ki, elə bir şəhər quracağıq ki, bütün dünya bizə həsəd aparacaq. Necə deyilibsə, elə də edilir. Azad olunmuş ərazilərin sakinləri ora qaydanda təkcə öz keçmişlərinə yox, hələ də gələcəklərinə üst tuturlar. Yəni həyat, təsərrüfat, biznes qurmaq üçün. Bunun üçün lazım olan infrastruktur qurulmaqdadır. Ağdam-Bərdə yolu hazırdır. Ağdam-Xankəndi yolu çəkilir. Bu il dəmir yolu istifadəyə veriləcək. Vağzal kompleksi inşa edilir. Turizm imkanları nəzərə alınaraq 2 mehmanxana artıq fəaliyyətə başlayıb. Ən vacibi isə Xaçınçay su anbarı artıq bərpa edilib və su qovşanından gələn kanal vasitəsilə Ağdamın bütün ərazisi və qonşu rayonların əraziləri suvarılacaq. Hardasa 100.000 hektar bugün suvarılmayan torpağa su gətiriləcək. Ona görə Ağdam rayonunda yaşayacaq vətəndaşlar buna hazır olmalıdırlar. Burada işlə təmin etmək üçün lazım addımlar atılır. Eyni zamanda kənd təsərrüfatı da artıq sahibkarlar tərəfindən də inkişaf etdirilməlidir. Bir sözlə, azad olunmuş ərazilərdə qurulan təkcə kəndlər və şəhərlər yox, geniş mənada Azərbaycanın gələcəyidir. Orada yeni iqtisadiyyata, yeni standartlara, yeni təfəkkürə malik yeni Azərbaycanlılar nəslinin yaranması üçün lazım olan bütün addımlar atılır. Bu yeni dünyada artıq 40.000-dən çox insan yaşayır və çalışır. İlin sonuna qədər daha bu qədəri də qayıtmalıdır.